ən böyük xoşbəxtliklərimdən biri oldu ki, mən jurnalist fəaliyyətinə başladığım elə ilk dövrlərdə ümummilli liderimiz Heydər Əliyevi müşayiət edən jurnalist qrupunda çalışdım. Heydər Əliyevlə bərabər bir universitet keçdik. Amerika Birləşmiş Ştatlarına səfər zamanı ermənilərə ümummilli liderimiz Heydər Əliyev elə tutarlı cavablar vermişdi ki, biz yaxınlaşdıq, dedik ki, cənab prezident, qürur duyduq ki, siz onlara necə cavab verdiniz ki, onlar heç bir şey deyə bilmədilər və hər kəs gördü ki, haqlı tərəf, ədalətli tərəf Azərbaycandır. Onda o bizə dedi ki, siz Azərbaycandan kənara çıxanda Azərbaycanlı olaraq çıxırsınız. Ona görə öz peşənizi yerinə yetirməklə yanaşı çalışmalısınız ki, Azərbaycanı da yüksək səviyyədə həm təmsil edə biləsiniz, təbliğ edə biləsiniz, həm də onun haqlarını qoruya biləsiniz. Biz gənc yaşdaydıq, bəzən yorulurduq. Çünki 12 saat, 13 saat bəzən dayanmadan görüşlər, müzakirələr, hələ düşünün ki, biz müşayiət edirdik, dinləyirdik, o gərgin müzakirələri aparırdı, danışırdı, bir çox hallarda ayaq üstündə, amma heç bir zaman onun yorğunluğunu kimsə hiss etməzdi. Mən kimsə də belə böyük və dərin yaddaş görmədim. Siz inanırsınız ki, o hər bir sənət adamından danışanda onun fəaliyyətə başladığı ilk dövrlərdən bütün yaradıcılıq yolu onun yadında olardı və ona heyran-heyran baxardım ki, mədəniyyətşünaslar belə mədəniyyəti bu qədər dərindən görəsən bilirmi? Məsələn, mənim yadımdadır, rayonların birində bir xanıma dedi ki, Sovet dövründə Azərbaycan rəhbərliyində olanda gəlmişdim toplantı keçirəndə, siz bir çıxış eləmişdiniz, dedim, bu qız çox ağıllı, istedadlı qızdır, bunu oxumağa göndərir. Siz o qızsız mı? O dedi ki, bəli, Heydər Əliyev, mən həmin o qızam. Bəlkə aradan 30-35 il zaman keçib həmin o qızı xatırlayırdı. Türksoya daxil olan ölkələrin təmsilçiləri gəlmişdi. Heydər Əliyev onlara deyirdi ki, sizin Çuvaşıstanda bir ziyalı var idi. O vaxtı mən kömək elədim, o çox dəyərli ziyalıdır. İndi necədir? Birinə deyirdi ki, mən o vaxt dedim, o filan layihəni salsınlar. Sonra necə oldu? Siz inanırsınız, onlar hamısı sonda dedilər ki, Heydər Əliyeviç, biz söz tapmırıq sizə deməyə ki, siz nəinki bu xidmətləri göstəribsiniz, siz bu gündə bu hadisələr, o insanları unutmursunuz ki, o insanlara dəyər vermək lazımdır. Heydər Əliyev sözün əsr mənasında jurnalistlərin dostu idi və açıq sizə söylüyürəm, mən Heydər Əliyev qədər jurnalistikanın önəminə və jurnalistlərin fəaliyyətinə dəyər verən ikinci bir şəxsiyyət tanımıram. Azərbaycanda jurnalistikanın dördüncü hakimiyyət olması məhz Heydər Əliyevin fəaliyyəti ilə bağlıdır. Hansı məmurlar ki, jurnalistlərin fəaliyyətinə istəmişdi ki, müəyyən məhdudluq gətirsin, Heydər Əliyev buna həddindən çox əsəbləşərdi. O, ən belə deyək, gərgin qrafiklərində belə hər zaman jurnalistlərə zaman ayırardı. Mən sizə sualayım, mən istəyirəm. Keyfiniz necədir? Şey səviyyədir. Necə yaşayırsınız, yaxşısınız? Şükür Allah. Sizə bir köməyim lazımdır, yoxsa yox? Sizin sağlığınız Azərbaycan xalqına kömək edəcəm. Biz Amerika Birləşmiş Ştatlarına uçarkən dedim ki, cənab prezident, mən sizdən çox xahiş edirəm, mənə ekskluziv bir müsahibə verin. Dedi ki, baxacaq, verərəm. Sonuncu görüşdən çıxanda dedilər ki, bəs cənab prezident çağırır. Müsahibənin bir xeyli sualları cavablandırandan sonra o kameranı dedi, söndürün. Söndürəndən sonra dediyində hamı bu otaqdan çıxsın. Gəndirəklə bir söhbət eləyəcəyik. 1-2 saat o zamanı ayırdı. O hansı məsələlərə toxunmuşdu və hər zaman onlara xüsusi diqqət eləməyə fəaliyyətimdə də çalışdım. Mənim atam da, anam da müəllimdir, idealist müəllimdir. Heydər Əliyev isə mənim həyatımda ən idealist müəllimim olub.